Azərbaycan və Türkiyə Naxçıvanda Sarsılmaz Qardaşlıq 2021 təliminə start verdi. Təlim iki ölkə arasında imzalanmış hərbi əməkdaşlıq sazişini əsas keçirilir, lakin özündə konkret mesajları da ehtiva edir. Birincisi, İran Cufa Aslan Düz Muğan istiqamətində təlimlər keçir. Türkiyə Naxçıvanda bu təlimlərə başlamaqla əvvəllər olduğu kimi, indi də Tehran Azərbaycana qarşı təhdidin ona qarşı təhdid olduğunun mesajını verir. Dünən gecə saatlarında Türkiyə PUA-larının İranla sərhəddə kəşfiyyat uçuşları həyata keçirdiyinə dair məlumatlar da yayılmışdı. İkincisi, İranın arazboyu təlimlərinə mesaj elə Araz çayının üzərindən verilir. Sarsılmaz Qardaşlıq 2021 təlimi çərçivəsində bayraq dəyişmə mərasimi Araz çayı üzərindəki Ümid körpüsündə keçirilir.